onlara tabe olmamaqdır. Aydın olduğu mənset tərifdən biraz belə kənara çıxdı, loru biri bir də zəfər. Davranış pozuntusu sosial normalara tabe olmamaqdır. Hər hansısa fizyoloji, psixoloji, genetik, fakt sosial faktorların təsiri ilə aydın oldu. Yəni müəyyən faktorlar var ki, onlar təsir edir və uşaqlarda davranış pozuntuları ortuya çıxır dəvranış pozuntuları özünün inatkarlığı, tərsliyi, agresivliyi, eee, şiddət, qucuru çəkində göstərir. Və davranış pozuntuları daha çox oğlanlarda 30 yaşa qədər çıxır. Hə. Eee, oğlanlarda 9 yaşından etibarən görünür davranış pozuntuları, amma qızlarda altaya çıxan davranış pozuntuları daha çox 13, 12-13 yaşında daha çox ortaya çıxır. Gəncənməstar. Demək, <laughs> davranış pozuntuları xarakterik və pasif xarakterli qohanan iki hissəyə ayrılır. Bu nə deməkdir? Xarakterik davranış pozuntuları, məsəl üçün, elə bir, bir uşaqla narazılaşırıq ki, deyir ki, evdə özünü yaxşı aparır, məktəbdə özünü pis aparır və ya məktəbdə özünü yaxşı aparır, evdə özünü pis aparır. Bu, paradaxerik davranış pozuntusudur. Yəni müəyyən sosial mühitdə özünü yaxşı aparır dəvətnəçəsən yaxşı deyirəm. Yəni o ailəni və münasibətin qəbul elədiyini yaxşı aparmaq. Müəyyən sosiallıqda özünü yaxşı aparmaq. Yəni davranış pozuntuları aşkar şəkildə görsən. Bir də var ki, xarakterik. Yəni bu evdə də, bağ evdə də, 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 məktəbdə, də, hər yerdə bunun davranış pozuntusu müşahidə olunur mən xarakterik və patoxarakterik. Xarakterik həmişə belə deyindir üstündədir. Patoxarakterik müəyyən mikromomentlərdə ortaya çıxır, yeni mikromislərdə dizlənir. Aydın oldu bu rayon? Amma davranış pozuntularına və risk faktorlarına nəzərən keçəcəyisizsən, niyə risk faktoru deyirik, səbət deyirik? Səbəbi çünki risk faktorları olan insanlar o səbəblərə daha həssas olur. İndi məsələə aid qeyd gətirəcəm. Məsələn, fiziyoloji, genetik, bura mən e, psixoloji xəstəliklərdə əlavə edirdim, amma ətrafışam. Fiziyoloji genetik nə deməkdir? Ola bilsin ki, e, hormonal problemlər var. Yalnızda biz yeniyetməlik keçəndə hormonların önəmindən danışmışdı. Hansı ki, yeniyetməlik və danaq tozluqlar da daha çox yeniyetməlik dövründə qalır. Hormonal disbalans olanda hormonal dəyişiklik baş verir və ya hansısa bir hormon çox olanda və ya az olanda hormonların vəhdəsi bədənin düzgün getməyəndə sinir sisteminə bağlı problemlər yaşanır. Bəzi ədəbiyyatlarda hətta psixoloji xəstəliklər də əlavə edilir. Şizofreniya, bipolar pozğunluq, depressiyanın özü. Ə, bu xəstəliklərdə belə demək, bu xəstələrin davranış pozğunluqlarına həssaslığı daha çox olur. Bu xəstələrin hamısı davranış pozğunluğundan əziyyət çəkirdiyi bir şey yoxdur amma daha həssas olur. Hansısa bir səbəb qıcıqlandırırsa, davranış pozğunluğu üçün mütləqdir. Demə birincisi psixoloji, genetik bir də e, gendən keçən. Yəni bilirsiz, mənəvi dəyərlər e, gen, geninlə ötürülür. Yəni bu mənəvi cəhətdə yaxşı insanda genetik ötürülür. Psixadan pis, pis keyfiyyətlər də genlə ötürülür. Bu da. Var. Yəni uşaq gözbaməcə ətrafında davranış pozğunluğu və ya genetik fəsadlı insan görəndə bu şeydir. Təşəkkür edirəm. Təbiətdə biz nə demişdik? Ən çox fərdi. Ay sağ ol. İkinci psixoloq. Psixoloq nədir? Sür fərdi psixoloji keyfiyyətlər. Məsələn, xolerik tipə məxsus olan deyəndə sizə keçəcəyik və terapevtlərdə. Xolerik tipə məxsus insanlar da daha çox olur, daha çox olur. Çünki onlar doğuşdan impulsivdirlər. Onlarda qaransızlıqcı var, dözümlü deyillər, tez partlayırlar. Sorun pərdəli digər psixoloji xüsusiyyətlərin xarakteridir. Elə xarakter tipləri var ki, məsələn, hansı bir stres reaksiyasında ləziyyətində və ya toqmada daha zəif qala bilər, əgər artıq tez özündən çıxar. Demək, fərdi psixoloji xüsusiyyətlərdə risk faktordur. Əgər siz uşaqla işləyirsinizsə, əgər o temperament tipi paleyikdirsə, demək o, risk qrupuna aid etmək olar davranış pozuntularında. Yəni o uşaq həssasdır. Ən azı bir təkan olsaq, onda davranış pozuntusu üzə çıxa bilər. Yəni risklə səbəbin ə, ə, fərqi budur. Risk bu ə, elə bil belədir, biraz xəstədir, yanından formasa <laughs> xəstələnəcək. Xəstələməyə səbəb soyuq dəymədir və mm. ya soyuq su içməkdir. Amma risk ə, faktoru odur ki, o, immuniteti zəiflədir. Aytdığım oldu risk faktoru nə deməkdir? Səbəb nə deməkdir? Bu risk faktorları ailə münasibətləri Məsəl üçün, ə, Şiddət görmüş, yadınıza hissə bir eksperiment danışmışdım, kolonlarla bağlı. Şiddət görmüş insan şiddət göstərir. Sevgi görmüş insan sevgini göstərir. Əksi mümkün deyil. Əgər ailə qeyri-stabil halədirsə, ailədə müxtəlif pisvərliklərdən asıllığı varsa, məsəl üçün içki, narkoma indi inanılmaz dərəcədə çoxalır. Bu, sosial sektorda işləyən dostlarımızdan mürsurucuruq. Yəni narkotik an uşağın yanında çox rahatlıqla qəbul edilir. Hə, istifadə edilir və uşaq onun nəticə şəhid olur. Və uşaq o qəbuldan sonra, istifadə edəndən sonra ananın, atanın düşdüyü vəziyyətə də şəhid olur. Bu artıq gərgin stabil ailədir. Və yaxşı heç nə olmur. Siz özünüz də bilirsiniz ki, narkotika qəbulundan sonra yaxşı heç nə olmur. Demək, ailə münasibətləri, şiddət, zorakılıq psix xəstəliyi patoloji psix vərləşlərdən asıllıq olan valideynlər, ailə ağrısı və ailədə ola bilərsən ki, psixoloji xəstələr var. Məsələn, ata bipolar məsələn ə, və ya ana ağır mənfi, agresiv məsələn davranışlar da var. Onun hamısı uşaqlara təsir eləyir. Yəni uşaq nəyə götürür, onu da götürür, ailə mənuru. Məhsulcan münasibətlər uşaqları ağad eləyən deyim. Buna təqindir. Bağça, indi bağçanı biz niyay edəmirik, çünki o yaş dövründə davranış pozumu o qədər də qəbalıq olmur. Yoxdur, yox. Vaxt olur, amma o qədər də qəbalıq olmur və daha tez islah eləmək olur. Çünki uşağın müstəqilliyi az olur. Yəni müəyyən məhdudiyyətləri var, qarşısını alıb onu təşkil etmək olur. E, Məktəbə ola bilər, musiqi məktəbinə gedirlər, dərnəklərə gedirlər, idmana gedirlər hansı ki, və ya düşürsə sadəcə həyatda oynamağa. Əhəmiyyətli mühit. O, görsüb bəzən vəd edinin çağırışsanda desən ki, uşaqda bu davranışlar var da, bunu qarşısını almaq lazımdır. Gəlin ələ verə bilirik. Mən uşağım elə yaxşı uşaqdır, doktor təsdiq edir. Yəni başdan ruhğamı düşüb, evdən götürüb, bu bizə o qədər rəhimiyyətli deyil. İndi hal-hazırda olduqda olan məqsəd belə deyəndə, dırnaq təsirində bizə əhəmiyyətlidir və sənin uşağında fərqli davranış göstərməsi var. Bunun qarşısını almaq Validin yenə də qarbolularını görürük. Korkdur. Mənim uşağım yaxşı uşaqdır. O koga düşür. Amma o qrup dedikdə, bu sosial münasibətlər. Aydın oldu? Əslində sosial münasibətlərdir, birinin psixologiyunun kökündə. Yəni çünki travmadan gələn təsirləri hamımız eyni cür reaksiya vermirik. Hamı təsir altına düşmür axı. Birilə də təsir altına düşür, biri ümumiyyətlə təsir altına düşmür. Aydın oldu? Danışacağıq sonra inşallah. <laughs> Bəcərlə məsə. Bu aydın oldu sizə? Və siz faktını məsələ aydın oldu. Tama, davranış problemlərinin səbəbləri. Məsələn ki, mən təcrübəmənsə deyəcəm, bizə bir uşaq gətirilmişdilər. Uşaq çox imkanlı ailənin evladıdır. Ana ilə təayrılıb, ana təzədən ailə gedib. Ana ailə gedəndən sonra uşaqda davranış problemləri, fokus problemləri başlayıb. Uşağın bu ehtiyacı var səlacə pulu oyurdu, kreditomani. Əzirdi, al-çaldırdı. Səbəb də anasına etiraz edir. Anasının ayırılmasını istəmir və bunu demişdir sözü şəkildə, oğlan uşağıdır. Azərbaycan mentalitetində kreditbaz olub öz oğlanı yeniyətmədi. Hə, yeniyətmədi. Demək məqsəd nə idi? Diqqət çəkmək istəyir səbəblər dad olsun. Özünü təsdiq etməyi istəyi, intiqam almaq istəyi, özünü xatırlatmaq istəyi. Mənsə danışdığım hadisədə qisas almaq üç səbəb. Anasına qisas aldı. Yəni sən məndən hesablaşmanı, mən də sənin həyatını vurma tökəcəm. Ana gəldir doğurdu, uzun-uzun mal oldu ki, mən bacara bilmirəm. Mən bacara bilmirəm. Axırda bir dəfə psixoloqların biri də mənə dedi ki, o adam cisim evdən çıxsın, getsin, mən söyləcəksən səbəbini. Çiçəyin qorudu. O ana cəmidən çıxsın getsin. Ana. Hə. Anam getsin. Atalı. Atalıq atalı. çıxsın getsin. Atalıq onda biz görüşmüşdük. Elə də belə xarici bir şey yox oldu. Yəni buna qarşı şiddət sadəcə yox, kimi incidir, sıxışdır. Sadəcə istəmirəm, o, söz. Gəl bununla. Hə. Görəsən getdi axda, yoxsa e, yox getmə, mara gətir. Öyrəşmiş, öyrəşə də getəcəz. Getmədi. Mən onda şey eləmişdim ki, qurağı göndər, kainatla bağlıdır uşağı görə də atalı. Biz ona təsəyyümə gedəndə turub, idənsifikasiya da saatda çıxdı. Sonra mən o, ondan çıxdım, yəni işləmədim. Demək səbəbləri Həllə, <laughs> mən sizə dedim. Yəni biz hamı yoxdur ya, yoxsa təşkilat və onlayn da qatladınız. Yox, Nağir alarda olmus, Rəşid bəy yətiyəndən bəy xəbər vermiş, onun uşağından 7-də var anlaşma gözüşü. Zəyif aldı, 6-da olmuşon, onsuz alam. alam. da pasta adamı maraqdır o formada. Onların dəyərləri normal baxdıc. Ona bəlkə qıraxta ola bilər məsələ danışdığımız halda, situasiyada atanın da təsiri var idi ki, bəlkə ata da istəmiyirdi, ata biraz qızışdırırdı, amma var. O formada da olmasa, başqa formada davranış pozumu çox yayğındır. Davranış pozumu, demək, iki istiqamətini görə niyə yazmışam bunu? Yəni biri özünə yönəli Yəni onun o pozundudan yalnız insana üzəcək çəkir. Bir də ətrafa yönəlir. E, məsələn, siz bilirdiniz ki, dırnaq yeməkdir, saç yemək, barmaq əmmək, dodaq yemək. Bunlar hansı davranış pozundusu var? Hansı davranış pozundusu? Təlinə keçən yağ bax kül dibini. Yox, yox. Yox, yox. Yox, yox. O şeydir ki daxilə yönəli olan ə, demək daxilə özünə və belə də deyə bilərsiz özünə yönənlə olan davranış pozuntuları birbaşa insanın özünə zərər verir. İndi deyəcəksiniz ki, saç şeyəndə nə zərər olur ki? Mədə və ya mədə tiktoqlanır, onu bilirsiniz elə bir zərər yoxdur. Tikdə mədə də tiktoqlanır. həzm sistemini, həzm tik sistemini məhv edir materialın vədası autu to. Tırnaq kimi dəyə bir kroblardır və qam çıxana kimi deyir. Bu, proqton təsirlətməkdir. Barmaq əmnətdir. Bizə bir uşaq gətirmişdi. Uşağın barmağı uzanmışdı. O qədər barmaq ağzındadır ki, uşağın barmağı belə qəribə bir uzunsox şey hal almışdı. Yəni bu kimi əlinin barmaqları bir-birindən fərqləndir. <laughs> O da tağ, içində ordunu gülləri, ordunu deyirlər, yanaqları o da davranış pozğuncusu da. Və bu davranış pozğuncusu, davla yönlü davranış pozğunçularının əsas səbəbi qəbylimdir. Hər hansı bir stress keçirdim, hər hansı bir travma yaşayıb və o travmanı ifadə edə bilmir. Ona görə də özünə yönəlik. Dünən görənlər mənim konsultasiya etdiyim uşaqlardan biri iynə ilə barmağını beşirdi. Hə, bütün barmaqlarının hamısı beşlik-beşlik idi. Məsələn, fərqlərinə görə xəbəriniz var. Bu uşaqda belə düşünürəm, bu qədərimiz yoxdur. Uşaq mənə barmaqlarını göstərdi. Barmaqlarının ucunda salamat yer yox idi. Hə, hə üstündə e, də sancaq görünür. Heç nə fikirləmirəm. Uşaqda ə, çox belə problemlər çox idi uşaqda, ailə ilə bağlı idi. Bu da davranış pozğunluğudur. Öz-özünə müsafərat etdirir. İnstirnaq kimi əvəzləş halında ola bilər. Bəzi halda ola bilər. Məsələn, kəkələməyə və konsentrasiyadan belə uşağı atasının telefondan sonra kəkələməyə başladı. Onda sinifdə, eyni sinifdə oxuyan uşaq da kəkəliyib. Bu bilir etralmaya göndərilir. Bununca amma sırf çeyidir. Təkrir edir. Bir özünün aslı tırnaqlar döyüşləməyə və bəzi hallarda alır və qalır. Yəni onun heç bir problemi yoxdu. Psixoloji gəzməyə məcbur olunub, sadəcə yanında təkərlayan adam var deyə onu götürüb. Uşaq özü dedi. Deyir, bu təkərlədi, təkərlədi. Birdən bir baxdım ki, mən də onunla danışmağa başlayıram. Əşya yaxşı oq ya da yaxşıyı götürərək. Uşaqdılar, daha çox ürəkdə dostu var. Birinin atası rəhmətə gedib, ondan sonra özü danışdı. Deyir, təkəliyirəm. İndi onunla işləyəcəyəm inşallah. O büstə baxdım ki, bunu daşdırıb, da astroloq da kəkəlir. Deyirəm sənə nə olub? Sən niyə kəkəlirsən? Deyir bu uğudur, deyək kəkələrdi ki, mən də bir də baxdım ki, buğun səbəbi başlanıb. <laughs> Bir-birini şeyəliyirlər. Yəni kəkələmə gələndir həmişə bu şey də psixoloji konsultasiyanın əsas şərtlərindən biridir. Mütləq soruşaq, atanızın kəkələnən uşaq var mı? Çünki uşaqla təlqin eləyirlər. Yəni, bir də yəni, ha, bir də kəkələyən uşaqlarla biraz başqa cür münasibət olur, elə bir az daha diqqətli göstərir. Uşaq görür ki, ha diqqət ki. Əhəmdə ki, Kəlimə də diqqətdir. Uşaqlar o diqqət mövzusunda qısqancalı olurlar axı. Yəni bu da önəmlidir. Dırnaq yemədir, sonra bu saydığım masa kimi, barmaq əmmədir, ordu yemək deyə bilə bilmən, dodağın hıştmək qalan. Bunlar hamısı psixoloji gərginliyin ğamında yaranır və belə də davam edir. Mən sizə boşanma ilə bağlı gələn birifə danışmışdım sizə yoxsa bu siz qızlar idi. Ana ata ayrılmışdı. Anaya deyirəm ki, sənin uşağın tramayışa da boşalma da düyücüyü işnə yox. Uşağın qrupun uşağın dırnaqlarına baxırsınız, o da önəmlidir. Gələmini uşaqların əllərinə baxın. Əgər uşağın gəldiyini danışmada cəriz vermək istəyirsə, tırnaq yoxdur, bilin ki uşaq gəldiyini içindədir. Bəs aşırı hərəkətlilik deyəcəm, bu gələb yavaş-yavaş gələcək. <laughs> Ə demək, ki, hə, boşalma ilə gəlir, deyir ki uşağın içində vergünə deyir. Uşaq durmadan dırnaq xeyrə, hə, durmadan dırnaq xeyrə. Biraz da sütnə gəlirsənsə solun sol aylında məcbur çıxmağa başlayır. Bu gərgində tez-tez göz qırpma da ola bilərmi? Nə necə? Tik tik deyirlər ona. Hə. Tiklər onlardan da danışacaq. Tiklərdən danışacağıq. Təxminən bucurlar dırnaq heçən daha yayğındır. 33% 35% şoxlarda dəmnəkmə vəzişi var. Eləsə olur ki, qərgini yanıp keçəndən sonra keçir, müəyyən müdaxilə ilə də keçir, öz-özünə də keçə bilər. Bunun ki, ömrünün sonuna kimi qalır. Yəni mənim tanıdığım insanlar var, 40 yaşlıq halda balavarını yəni dodağını yeyir. Ayı oldu. Bu dəqiq müəllif davranış toxunpları. Yəni insanın özündən başqa heç kimsərə göy. Aşırı hərəkətlilik nə deməkdir? Aşırı hərəkətlilik durğun gəzici hiperaktivlikləri bəzi ədəbiyyatda hiperaktivliyi diqqət yaradılmaz da, davranış pozğunluğu sayılır, amma bəziləri hesab edirlər ki, normal cəhətləriniz kimi şeydir. Aşırı hərəkətlilik sadəcə durub dayanmadan gəzməyə, dayanmadan gəzməyə. Heç kəsə zərəri yoxdur. Bu ki təsirliliyi ilə davranış pozğun, sibir aktivliyin fərqi var. Diqqət e hiperaktivliklə e, diqqət əksikliyi çox vaxt eyni götürülür, amma elə uşaqlar var ki, onlar ki hiperaktiv deyil, amma diqqət dağılıqdır. Elə uşaqlar var ki, hiperaktiv və onun diqqət dağılıq deyil. Eləsi var ki, qənəldə, yəni belə müşahidələrdən deyək ki, ikisi bir yerdən çox gəlir, bir yerdən gəlir. Yenə deyirəm, bəzi ədəbiyyatlar e diqqət dağılıqlığını tam astrosonun içinə salır, bəziləri amma salmır. Çünki mən bir yerdə oxumuşdum, dedi, onların arasında olan fərq nədir? Hiperaktiv olan uşaqlarda ürəyi yumşaqlıq harda savar? Nəsə peşmançılıq olanda. Gələcək. Hə? Gələcək, əfərin. Deməli, xarici yönəli olan nədir? Xarici yönəli. <laughs> <laughs> xarici yönəli, əfərin. O bilir. Mən bildimsən hansı tərəfə getsən, zor gələcək. Xarici yönəli olanlar ətrafdakı insanlara, heyvanlara, əşyalara kazalar verirdilər. Birbaşa və ya dolaylı yolla. Necə? Qorxudulur. E, Heyvanan incidir. Özünə balacaları döyür və ya psixoloji və fiziki şiddət göstərir. Əyləncəsi belə deyim də. Və ya məsələn, oğurluq davranış pozulcusu da. Oğurluqda nəzərə gələ bilər ki. Və oğurluğu da çox maraqlıdır ki, göstərə-göstə elyənlər də var göstərə-göstərə elyanlar da var. Yəni biri var, gizdino uğulatma, biri var, kəsdən hamının göz önündə uğuləyir. Belə də var. Sərt davranış pozğunsuzu da sırf nə üçünə səbəb eləmək? Diqqət çəkmək. Mənzəz uğul eləmək. Onun təsərrüfatlərindən belə pis söz var. Xoş qarşılayır. Yəni bu nədir? Burda hansı yazılıb? Təcavüzkâr davranışlar, uyğunsuz ifadələrin istifadə edilməsi, uşaqlar arasında aydolu sevüş sevirlər. Aha bəli. Qoha səgirir. Və sevək sevməyin əsas o, bənddəyi valideynlərdə kökə düşür. Əsas o ətraf təsirləri. Əgər ailədə yoxdusa, demə ətraf təsirlərin, ətraf sosial mühitin təsirindən qaynaqlanır. Keçək məsəl. Bu ideya kəftəyindir, öz mahiyyətinə görə. Yəni nə itmişdir davranış pozuntusu? Mahiyyəti nədir? dördvarphiar. İnsanlara və heyvanlara qarşı hücum, əşyaları tırıq dağıtmaq, oğurluq və puluqanlıq, məsəl üçün pəncərələri sındırırlar, məktəb əşyalarını partlarlar, cızırlar, dağıdırırlar, nəqliyyat vasitələrini sındırırlar, qəsdən əyləncəsinə, yəni qəza ilə yox, məqsədlə. Və qaydaları pozmaq. Məsəl üçün dərsdə saat 9:00-da olmalısn, o qəsdən gəlir onun yarsında. Qəsdən gəlir dərsdən qaçıb gedir. Bu davranış qolusu sayılır. Uşaqların dərsdən qaçışması belə da. Onda biz hamımız davranış pozuntusu hesab edirik. Çünki qaydaları pozub məktəbdəyin gözləyəcək qayda nədir? Dərsdən qaçıb gəlib baxdına getmək də elə belə dolabol qayda. Nəzərdə tutulur. Düzdür. Forma ilə gəlib getmək məsələsi, saçı uzadılar, bu qorunur. Kəsdim, deyəndə ki, kəsdim. Mən bura kimi uzadılar, belə baxdılar, 6 ay qarın. Mən sizə danışmışdım da, heç də nə eləmişdim kəsdim, uşaqlar üçün, uşaqlar üçün. Ayın olduqsa bu. Vağurda da. Belə üç altı tip var, üç altı tip nədir? Davanın solğunçusu başlama müddətinə bir görədir. Birincisi, uşaqlıq uşaqlıqda başlayan cismdir. O 10 yaşdan əvvəl özünü göstərir. Məsələn, Qazaxıstan başlananda bu 10 yaşdan sonra özünü göstərir və başlanğıcı müəyyənləşdirə bilməmişdir. Bu ümumiyyətlə müşahidə olunur. Bu ə, uşaqlara biz çox vaxt ə, davranış pozğunluğu və yazılıb pedaqoji patensizlik daxildir kimi. Yəni ki, evdə ə, bu uşaqla məşğul olunmuyor. O özbaşına uşaqlar verilir, rusda biz bizova verilərlər. Başda başdan başdan buraxılıb uşaq harda pozlub, necə pozlub? Heç bir ümumi bir şey yoxdur. Qalır. Aydın oldu? Nezarətsiz fəlsəfəçilər, nezarətsiz sad. Demək üç tipdir. Demək 10 yaşından öncə, 10 yaşından sonra və başlanğıcı müəyyən olmayan. Keçəri məsələ. Bu bir-bir yazmışamsa, hasillərdə bunu heç sözünüz oxuyarsınız. Bundakı like, üç. Bundakı like. üç əlamətlər, bəzən də dinə gəlir ki, çıxır biz arzular. Demək, əlamətləri artıq siz müşahidə edirsiniz, danışdırırsınız valideyniniz, müəlliminiz. O dediyimiz şeylər sayılacaq. Həllə oğurluq edir, qırır, dağadan edir. İndi siz buna cəza qoymaq istəyirsiniz ki, bunda davranış pozğunçuluğu yoxsa yox? Əslində biz yeriniz qoymuruq, çünki bu psixiatrik xəlasıdır, bunu psixiatr qoyacaqdan. Biz şübhəli deyirik ki, davranış pozğunçuluğu əlaməti var. Amma cəza psixiatrik qoyur. Bu üç nüans varsa söhbət əsasında. Bu üç nüans varsa uşaqda davranış pozğunluğu var. Amma görür, peşpançılıq, təyir günahkarlığı hiss etmə. Etmişəm, yaxşı eləmişəm. İkincisi, buğursuzluq, empatiya çatışığı. Heyvanı öldürür incidir. Yalnız bir ara əm ola çıxmışdı, indi də var amma o qədər çox. Pişikləri öldürülməyə, boğurlara, kan şey edirdilər. Hansı davranış? Empati nisbi olan heç bir canlıya zərər verə bilməz. Düzdür? Burada bir şey belə, bir şotqayla burada mənim ürəyim ağlayır. Məsələn, bilərəm ki, hamımız da elədik Hı -hı. ki, bir az canlıya, yəni gözümüzün önündə nəsə bir xəsarət yetirəndə, yəni normal psixikası olan adam, normal xarakteri olan adam pis olur ancaqdan yani bir etirazını bildirir. Amma davranış pozulsu olan uşaqlarda e, empatiya hiss çox zəyifdir. Bu anadan gəlmədə ola bilər. Sosial sapatlar keçmişdi, psixopatlar keçmişdi gəldinizsə də, bu təsir altında düşüb də ola bilər. Çünki mən o emo dediyimiz uşaqların bəzilərinə danışmışdım. Onlar əslində empatiyası var. Dirdim ki, nəsa o bir şeyin, "Gəl sən yox, gəlirdin", gəlirdin, "kelmə" deyə söz vermişdim də, də ağlamışdım da. Amma qrupa tarbə olur. İstəmir, prosto qrupa tarbə olur. Ə bir şey etmənin narahçılığını keçir Yenidən etdim. Yen edəcəm. Daha etməyəcəksən ki, edəcəm. Yəni gülürlər. Hə, sakit. Edəcəm deməsə də. Hə, yox, mən nah, etməyəcəm. Axırıncı dəfədir deyil. Gülürlər. O üzündəki kinayəni bitməxır. O qədər belə açıq olub çox ki, kinayə. -yəni. Yox, axırıncı dəfə də deyiləm. Daha etməyəcəm amma gülürlər yeyirsinizsən? Yəni özünü deyirəm. Yəni sən deyirəm peşpançılıq ondan heç birində olmaz. Hadisə baş verib, sizə danışdılar. Məsələn, gətiriblər yazacaq ki, mən bunu bacara bilmədim. Bir bir deyir, bunu, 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 bunu elədim. Eləyəndən sonra bir də müddətinə baxırıq. Bu ola bilər ki, nəsa bir travma yaşı və unur reaksiyasıdır. Bizim keçmişdə stresə münasibət reaksiyaları, aqressiyayla Bir dəfə olanda davranış pozuntusu sayılmır. Mütəmadi olaraq baş verməlidir. Əgər tiyatrların şeyinə görə bu halda 1 aydan 6 aya qədər da davam edən mantiqdan davranış pozuntusu mütəmadi və davamlı olmalıdır. Aydın oldu. Mütəmadi və davamlı olmalıdır. Səccan elə. Mütəmadi və davamlı olmalıdır. Keçək məsəl. Ağır keçir. Bir də davranış pozuntusunda əsas götürüləcək məqamlar nədir? Yaşlı uğundur. Yaşlı uğundur deyəndə, məsələ yalan danışmaq 3-5 yaşсына belə bir təxərrüti göstərir və fantaziya vəçiləmək orada daha çox olur. Keçmişlik bizim uşaq psixologiyasında. 3-5 yaş uşağının yalan danışması normaldır. Yaşlı uğundur. Yalan danışa bilər, uldura bilər. Yalanı deyirlər ki, məni döydülər, öldürdülər, incitdilər. Amma 11-12 yaşında uşağın yalan danışması artdıqda rahatsızlıq qoxusu sayılır və bu mütəmadi etsə, davamlıdsa Yəni bu hər mövzuda, hər sıxıntıya düşdükcə yalan danışırsa, bu artıq davranış pozuntusudur. Aydındır oldu? Demək, göznəcəyəcəyimiz məqam nədir? Yaş uyğunluğuna diqqət etmək. Çünki hər yaşdırın özün xüsusiyyətləri var. Bəzi aqressiya halları, bəzən 3 yaşındakı uşaq zaten aqressiya olur. 3 yaşa görə. 3 yaşında aktual bu aqressiyanın olması, təfsiliyi, natikanlıq, qırıb dağıtmaq ola bilər. Amma 11 yaşındakı uşağın əşyaları qırıb tərk etməsi bu normal deyil. Sonra sıxılır. Bu elə birğdəy məsələdir, his məsələsidir. Beş yaşlı uşaqda his təbiidir, amma başqa statistik zərar vurursa, bu daha bu niyə gündən atmamalıdır. Başqa sözlə fiziki zərar vurursa, bu dağıdıcı olur. His bu elə birğdəy demək kontrol olur məsələsi, agressiyanın kontrolu. Yəni 3 yaşında bu normaldır, 4 yaşında bu normaldır amma 6-7 yaşında, 9-10 yaşında, 11 yaşında bu zərər vuracaq qədərsə, bu addan alınmalıdır. Sıxlığa baxırıq. Deməli, yaşadığı oğlunuz sıxlıq davam etdirir. Bu simptomlar yoxamaydı olmalıdır. Aydındır. Amma siz bir şeydə gözləyin. Xarakterik və fota xarakterik demişdik. Eləs var evdə davranış pozğunluğu. Yəni ki, biz başqa fərqli məkanlarda -hə. bu hadisələr tərədirsə, Ay, ayısı ol. Biri var. Ə, yəni oyun mütləq nəzərimizdə saxlanılmalıdır. Uşaqlar bəcərlik edirik, məsələn. Bu da başqa uşaqları təsirin oynamaq niyyətindən dolur, amma heç bir ə, normal uşaq gəlib başqa uşağın saçından tutub, məsələn, daqdırsa, bir və oyun əsasında nəsə dağınıqdır. Bir də daha çox xəla şiddətə meyllidirsə və zərərə verməyə meyllidirsə, tut sadəcə səbətə geri gəlir, gəlir. saçından yorur, toxacaq və ya vuracaq və ya nəsə sındıracaq. Ya başqa mən özüm görmüşəm ki, sözü götür paşına çıxıb və başı yarılıb və ona da baxıb yəni sadəcə belə. Bir də e, e, cinsəl rol gözləmə nədir? Mən isə yalnız demişdim ki, tədqiq edəndə bəzən cinsiyə e, yanaşma olur. Qız uşaqlarında maskulyan xəbətlər ortaya çıxır, oğlan uşaqlarında feminen xəbətlər ortaya çıxır. Bu e, bəzən ədəbiyyatda homoseksualizm də davranış psixikini göstərir. Əgər psixoloji bir şey yoxsa, homoseksualizmdə davranışlı psixikini göstərir o da əhəmiyyət vermək lazımdır. Əgər qız uşağı özünü oğlan kimi aşırı aqressiv, aşırı belə ə, hücuma meylli, aşırı şiddətə meylli göstərsə. Çünki oğlanlar fitrət olaraq ovçu xarakterdə belədir. Mübarizə davazlar bunlardır da genetikdir. Əgər qız uşağı da bu çox qəbatlı özünü göstərirsə, bu davranış pozğunluğu sayılır. Belə oğlanlarda o, o qəzaq xaholu kimi çiçək-bəcəyə çox meylli. Bu <laughs> da pozğunluq e, kimi özünü göstərir. Aydın oldu. Demek ne oldu? Yaşa yoğunluğa baxırıq, sıxlığa, yani aradaki baxırıq. E, tekrarlanmasına bakır. Devam edin. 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 var. Bir Devam edin. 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 risk faktoru ordadır. Nə qədər çox belcidir. Təcavüz olan ailədə olması. Yorğun ailə, şaxtə vaxtı alır. Bu onun doğuması təcavüz. Onun doğuması sonra cənclər bizim artıqdır. Demək ata risk faktoru mə atadır. Artıq mə normal adam deyil, xəstədir ki. Demək Allah xəstədir, bu bizim risk faktorumuzdur. Təcavüz saldı. Öz qalmışdır. Başa düşdünüz də? nəticələr bax belə yerə yerləşdirə bilirsiz də belə puzzle kimi qurmaq olur. Biz faktoru xəstə ata, hansı ki uşağa təcavüz edir, səbəb uşağın allergiyası səbəbi, uşağın ağrısı olsun səbəbi, qisas alınır. Məndə cari dəyər hər şeydə görürəm. Qisas alınır. Bu qisas əxlaqdan irəli olan uşaqlar arasında ola bilər, bu qisas atadan ola bilər. Şural belədir. Aydın oldu? Zərif xanım, dediyiniz Deyirəm uşaq əllərdən keçir, hırda-hırda parçalayır. O gəldiyinin göstəricisidir deymirəm. Uşaq gəldiyində siz araşdırın görün uşaq niyə gəldiyini. 2 yaşından elədir. 2 yaşından. Sənnə keçəndə bir axıda hırda parçalayır.